Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Azərbaycan əskəri xüsusi texnika ilə ehtiyatsız davranılması nəticəsində ölüb. Bu barədə Baş Prokurorluğun mətbuat xidmətindən məlumat verilib. Qeyd olunur ki, iyunun 29-unda Əlahiddə Ümumqoşun orduda xidmət edən hərbi qulluqçu əskər Məmmədli Fazil Məzahiroğlu xüsusi texnika ilə ehtiyatsız davranılması nəticəsində aldığı xəsarətlərdən ölüb. Faktla bağlı Cinayət Məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanmaqla hazırda hərbi prokurorluqda istintaq aparılır. Allah rəhmət eləsin. Amin.